Rusiya prezidenti Vladimir Putinin Pasxa bayramında çəkilmiş görüntüləri gündəm olub. Unikal xəbər verir ki, video qısa müddətdə izləmə rekordu qırıb. Belə ki, görüntülərdən sonra Putinin səhhəti ilə bağlı iddialar yenidən gündəmə gəlib. Görüntülərdə 69 yaşlı Putinin Moskvadakı klassikər məscidin kilsəsində şəhər meri Sergey Sobyanın yanında dayanmaqda çətinlik çəkdiyi, eyni zamanda daim dodaqlarını dişləməsi və yalaması əks olunub. Mərasim zamanı çəkilən görüntülərdə Putinin davamlı olaraq əyildiyi və narahat davrandığı da görünür. Britaniya mediası Putinin gərginliyinin arxasında onu Ukraynadakı uğursuzluğunun olduğunu iddia edib.